Herkəsə salamlar, bu videomuzda geyinə bilən ilk kondisioner haqqında danışacaq. Bu tərz videoların gəlməsi üçün videonu bəyənməyi unutmayın. Sony istiyə günlərində sərinləmək üçün yeni məhsul təqdim edib. Yapon şirkətinin yeni məhsulu geyimlərin yaxa hissəsinə yerləşdirildiyi zaman bədən temperaturunu azaltmaq və ya artmaq üçün istifadə edəcək. Xüsusilə bu istiyə günlərində insanların tez-tez havanın nə qədər isti olduğundan şikayətlənirlər. Sony-nin bu vəziyyətə mane olmaq üçün çıxartdığı yeni bir cihaz olduqca maraqlıdır. Sony-nin yeni məhsulu paltarların içinə yerləşdiriləcək qədər kiçik olacaq, kənardan görünməyəcək. Zeron Pocket adlı cihaz istifadə edən adamın boyun hissəsinə yerləşdiriləcək və Peltier termoelektrik təsirindən də istifadə edəcək. Peltier təsir aralarında istilik fərqi olan və istilik transferi meydana gələn iki səhtin elektrik bir gərginlik qüvvə istehsal etməsi ilə yaranır. Bir elektrik zəryanı yaratmaları üçün birləşdirilən kəsiricilərə voltaj tətbiq olunur. İki kəsirici əlaqələrindən axan zəryan bir tərəfdən zaman istiliyindən uzaqlaşdırır və soyutma həyata keçirilir. Digər tərəfdən istilik toplanılır və temperatur artımı meydana gəlir. Bu səbəbdən Sony-nin geyinə bilən kondisioneri əslində soyuq qış günlərindən istiliyi artırmaq üçün də istifadə ediləcək. Qeyd edək ki, kondisionerin bateriyası 24 saat istifadəyə malikdir. Yəni günün ortasında cihaz doldurma problemi olmayacaq. Bateriya doldurmaq üçün USB-C bir kabellə 2 saat ərzində doldurmaq mümkün olacaq. Zeron Pocket 2020-ci ilin mart ayında bazara təqdim ediləcək. Lakin hələ ki yalnız Yaponiyada satılacaq. Siz də bu tərz videoların gəlməsini istəyirsinizsə, kanala abunə olub zıngrov işarəsini aktiv etməyi, videonu bəyənməyi və rəy yazmağı unutmayın.